məqsədim odur ki, ailələrdə olan istedadlı uşaqlar yenə üzə çıxarmaq. Yəni, mən əsas ona görə elədim bu yarışı. Yəni, artıq bildim ki, kimlər nəyə qadirdir tələbələrim arasında. Axırıncı deyil. Bundan sonra qarşıda böyük tədbirlərimiz olacaq, böyük festivallarımız keçirəcək hətta. Uşaqlar üçün yaxşı olsun deyək. Başqa yerdə bir dənə uşaq gördüm, o yaxşı oynayıb deyə həvəsim rəqsə düşdüm, mən də rəqsə başladım. Rəqsdə mənim çətinliyim olmur, rəqsə də çatıram, mənə məktəbə də çatıram. Yaxşı iştirak edənlər var.